hakimlərin özləri çox əxlaqsız adamlardır və onları seçsən, bayaq mən dedim, ora təyin edənlərin özləri bu saxca əxlaqsızlıqla məşğuldur. Mənə də dedilər, məsələn, bu Rizvan Səfərov var, Bakı Apellyasiya Məhkəməsindədir. Bu adam orada deyir, çox böyük rüşvətlə məşğuldur. Bunun aldığı rüşvətin deyir, sayı sambalı yoxdur. Və bu tutduğu insan birinci dərəcəli qrup 50-dir, bu Sultan Avraov. Və bu Sultan Avraov bu dövlətdə çox sədaqətli bir insan olubdur. Və bunun qardaşı Amerikada yaşayır, qadısı qardaşı. Və orada ancaq ölkə başçısının, birinci şəxsin təbliğatından, müsbət yöndə təbliğatından məşğuldurlar. Və dövlətçilə çox sadiq insanlardır. Onların qohumları da mənim yanıma gəlmişlər. Və mənə xahiş edədilər ki, sən bu məsələni, biz bu prezidentə sadiq, prezidentdən ötəri biz Amerikada, ondan sonra Chicago'da, Amerikanın şəhərlərində ölkə prezidentini müdafiə edirik. Biz nə eləməliyik ki, bizi, məsələn, bu insanlar bu günə salıbdır. İndi, məsələn, söhbət gedir Rizvan Səfərovun kola işləyir bu hakimiyyətdə. Müxalifətin, o tipiski prospektin belə deyək, ana müxalifətin həm işləyir. Burada nə qarifdir? Birinci qrup 50-dir. Onun bir qarif qol bağı deyirlər, o nəzarətçi prezident fərman verdi yaradır. Ver onu. Yəni, söhbət ondan gedir ki, bu Rizvan Cəbiyev kimi mənəviyyətini itirmiş insanların nə işi var ki, bu məhkəmələrdə bu ölkəni bu günə salırlar. Rizvan, bu adamın, Səfərovun bu dövlət üçün bir xeyri olub bu. Rüşvət yığmaqdan başqa bunun bir işi varmı? Biz araşdırdıq. Mən Rizvan Səfərov deyirəm, ağıllı ol, prezident xaricdən qayıtsın, minnoy sənin bu sözünün xatirinə ona sənin prezident haqqında əxlaqsız söz işlətməyin hamısını yazılıb kasetasını qoyulacaq ortaya. Onda gedərsən, sən bilərsən. Mən indi Bakı Apellyasiya Məhkəməsinin sədri hörmətli İmam müəllimə də xahiş edəcəm. İmam müəllim oranın sədri çox ləyaqətli bir insandır, təmiz bir adamdır. Gör onun ətrafına kimləri yerləşdiriblər. Rizvan Səfərov kimdir ki, bu qədər əxlaqsızla məşğul olur? 100 dənə arvad saxlayır. Nəyim hansı pulun hesabına? Əxlaqsızlıqlar yuvasında axşam atana eşirət içindədirlər. Sənin vicdanın olsun, sən mənə agent dənməzsən. Mən bir nəfərin agentiyəm, ölkə prezidenti qardaşımın agenti ola bilərəm. Səni kimi şərəfsiz olan varam mən. Mən şərəfimi heç vaxt itirməmişəm.